Koronavirusa qarşı peyvənd olunanların sayı artıb. Məsələn, son sutkada vurulan vaksinlərin sayı 50.988-dir. Əvvəl isə bu rəqəm 20-30 min aralığında olurdu. Peyvənd olunmaq istəyənlərin sayının artması poliklinikaların qarşısında sıxlıqla müşahidə olunur. Əslində bu qədər insanın peyvənd olunmaq istəyi koronavirusla mübarizə çərçivəsində son dərəcə müsbət hal hesab olunur. Amma elektron qaydada öncədən növbə almadan birbaşa poliklinikaları üst tutmaq müəyyən problemlər yaradır. Poliklinikalarda birdən-birə bu qədər vətəndaşı qeydiyyata almaq sistemin donmasına səbəb olur. Yasamal rayonu 19 sayılı şəhər poliklinikasının baş həkiminin mavini Yeganə Cəfərova bildirdi ki, artıq onlayn növbə götürmədən gələn vətəndaşa peyvənd vurulmur. Bəzən vətəndaşlar arasında bununla bağlı müəyyən mübahisələr yaranır. Randevu götürməyən, yəni onlayn növbə tutmayan əhali daha çoxdur. Nəinki randevudan keçib müraciət edənlər. Və onlar da qapının ağzında kifayət qədər sıxlıq yaradır və həmin ara məsafəsində gözləmir. Bu da onlayn növbə tutmuş əhali arasında çox böyük narazılığa səbəb olur və kifayət qədər, yəni orada çox belə qarşı durmalara qədər gətirib çıxardır. Əlbəttə ki, biz burada həkimik, yəni tibb işçiləri, bizim işimiz orada əhalini belə deyək də nizamlamaq, onların növbələrini nizamlamaq deyil. Onlar randevu sistemindən keçib gəlirlər. Məsəl üçün 1-2 arası randevu sistemi olan əhali gəlir. 10 nəfər, 15 nəfər. Biz onları növbələyə bilirik o halda ki, bəli, onlar o formada ardıcıl olaraq gəlirlər, keçirlər. Amma randevusu olmayan, onlayn növbə tutmayan əhali isə artıq başlayır narazılıq eləməyə. Mənim telefonum yoxdur, mən bilmirəm necə keçim, mənim telefonum köhnədir, mən o proqramı yükləyə bilmirəm, mən randevu götürməkdən başım çıxmır, belə hallarla gəlirlər. Biz amma, yəni yenə də dediyimiz kimi, onları çatdırmırıq ki, biz onları götürək, özümüz keçirdək randevu sistemindən. Vətəndaşlar arasında hətta elektron qeydiyyat sisteminin donmasına dair müəyyən fikirlər də irəli sürülür. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi Realın sorğusuna cavab olaraq bununla bağlı bildirdi ki, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin rəsmi internet səhifəsində yerləşdirilən COVID-19 əleyhinə vaksinasiya üçün onlayn növbə elektron xidmətinin fəaliyyətində heç bir problem yoxdur. 2 iyun 2021-ci il tarixində 40.454 nəfər koronavirus xəstəliyi əleyhinə vaksinasiya üçün sözü gedən elektron xidmət vasitəsilə müxtəlif tarixlərə onlayn qaydada növbə götürüb. Bir daha vətəndaşların nəzərinə çatdırırıq ki, koronavirus xəstəliyi əleyhinə vaksinasiya üçün randevu.its.gov.az saytına daxil olaraq COVID-19 vaksin randevu elektron xidmətindən istifadə etməklə onlayn qaydada növbə götürsünlər. Randevu sistemi hər bir tibb müəssisəsinin imkanlarını nəzərə alaraq növbə götürülməsini tənzimləyir.